Şerk'te ilk cumhuriyeti, demokratik cumhuriyeti yaradan ama işgala, ilhaka maruz kalan, 70 yıl faaliyetine kadagan koyulan, nihayet berpa olan Azerbaycan'da azatlık mücadelesi, demokratiya mücadelesi veren, özünün de himninde değildiği kimi kah meydanlara, kah zindanlara çıkan, ama ayakta dayanan, mücadele veren Azerbaycan azatlık harekatında hususi önemli yeri olan Musavat Partiyası'nın başkanı, Milli Şura'nın üzvü, Milli Şura'nın tesisi İsa Bey Gember'e veririm. Aziz bacılarım ve kardeşlerim, aziz hanımlar ve beyler, bu isti avqust gününde polisin, hakimiyetin bütün müqavimiyetine bakmayarak buraya yığışan sizler, Azerbaycan halkının mübarizə tarixinə yeni şeref sehveti yazırsınız. Eşk olsun sizlere. Mən bugün burada olan her bir dostumuzu, her bir fəalı bağrıma basıram, qucaqlayıram. Əsgər analarını, şəhid analarını, ağbirçəkləri, ağsaqqalların qarşısını baş əyirəm, əllərindən öpürəm. Eşk olsun Azərbaycanın qəhrəman vətəndaşlarına. Bugün müsavatçılar, cəhbəçilər, elçilər, başqa partiyaların üzvləri, gənclər, ziyalılar, xanımlar, Azərbaycanın bütün bölgələrindən bugünkü mitingdə iştirak edirlər. Ve bu mitingin avqust gününde yaxşı alınmayacağını diyenler bence artık peşman olmuşlar öz prognozlarına göre. Çünkü o sözleri diyenler iki meseleni nezere almırlar. Evvela nezere almırlar ki Azerbaycan'ın son 20-25 yıllık mübarizə tarihinde birçok güçlü halk hareketleri, birçok hadiseler məhz avqust ayında başlanıbdı. Eğer yadındadırsa herhalde veteranların yadında olmalıdır ki 89-cu ilde məhz avqustun əvvəlində Azərbaycanda elə bir miting hərəkatı başlandı ki, hərəkat elə bir rüsət aldı ki, məhz həmin hərəkata görə Azərbaycan xalqı 1989-cu ilin ən mübariz xalqı elan olundu. 1991-ci ildə də mitinglər avqustda başladı. 90-cı ilin yanvarından 91-ci ilin avqustuna qədər Azərbaycanda fövqəladə vəziyyət hökm sürürdü, mitinglərə, nümayişlərə imkan verilmirdi. Məhz avqustun 26-sında Azadlıq meydanında elə bir möhtəşəm miting keçirdik ki, o hərəkatın nəticəsində Azərbaycanın müstəqilliyi təsdiq olundu, Azərbaycan Respublikası öz müstəqilliyini bərpa elədi. Bundan sonra da avqust ayında başlayan hərəkatlar olubdu. Məsələn, 1998-ci ilin avqustun 15-də bizə də buralara oxşar bir məkanda, Matadromda Əbülfət Elçi bəyin iştirakı ilə elə möhtəşəm bir miting keçirdik ki, həmin ildə Heydər Əliyev bəlkə də siyasi bioqrafiyası dövründə ən böyük xalqdan zərbələrini aldı. Məhz həmin ildə xalq gördü ki, Heydər Əliyevə qalib gəlmək mümkündür, Əliyevlərə qalib gəlmək mümkündür. Bu baxımdan mən inanıram ki, bugün avqustda başlanan seçki hərəkatı da qələbə ilə bitəcək. Biz Əliyevlər ailəsinin Azərbaycanda hakimiyyətini tarixin arxivinə göndərəcəyik. Burada bugün ayrı-ayrı adları çağırmağa ehtiyac yoxdur. Əgər ada ehtiyac varsa, biz bugün burada yalnız Rüstəm müəllimin adını çəkməliyik. Çünki bugün Azərbaycan Demokratik Cərgəsinin, Azərbaycanın Milli Şurasının vahid namizədi Rüstəm İbrahim bəyovdur və biz onun seçkidə iştirak etmək şansını son günə qədər gözləyəcəyik. Bu şansın reallaşması üçün sizlərlə bir yerdə, bütün xalqımızla bir yerdə qələbə üçün çalışacağıq. Və mən inanıram ki, qələbə bizimlə olacaq.
olacak. Hazırda biz gözəl bilirik ki, müəyyən problemlər var. Milli Şurada müəyyən qeyri-müəyyənlik göz qabağındadır. Vahid namizədimizin gəlib qeydiyyatdan keçməsi və seçkiyə qatılmasının qarşısında süni əngəllər yaradılır. Amma heç kim bundan ruhdan düşməməlidir. Əvvəl ona görə ki, biz bu əngəlləri aşmaq gücündəyik. İkincisi də ona görə ki, heç bir halda biz bu meydanı, bu mübarizə meydanını Əliyevlər ailəsinə boş buraxmayacağıq. Bu meydan bizim meydanımızdır. Mübarizə meydanı Azərbaycan xalqının meydanıdır. Azərbaycan xalqı bu meydanda 25 ildir mübarizə aparır. Mübarizə davam edəcək və Azərbaycan xalqı qələbə əldə edəcək. Heç bir qüvvə də bu qələbənin qarşısını ala bilməyəcək. Çünki artıq bugün bütün xalq Azərbaycanda dəyişiklik istəyir. Məhz buna görə bugünkü mitingimizdə minlərlə insan iştirak edir. Baxmayaraq ki, polis müxtəlif rayonlardan, Sumqayıtdan Bakıya gələn mitinglərin qarşısını almağa çalışıbdır, problemlər yaradıbdır. Amma minlərlə adamın bugünkü mitingdə iştirakı Azərbaycan xalqının mövqeyini ifadə edir. Azərbaycan xalqı dəyişiklik istəyir. Azərbaycan xalqı bir ailənin 40 ildən çox sürən hakimiyyətindən bezibdir. Azərbaycan xalqı Əliyevlər ailəsinin bütün Azərbaycanı öz şəxsi mülkiyyətinə çevirməsindən bezibdir. Azərbaycan xalqı azadlıqların boğulmasından, hüquqların tapdalanmasından, hər kəsin mülkiyyətinin, azadlığının təhlükə qarşısı altında olmağından bezibdir. Azərbaycan xalqı Əliyevlər ailəsini dünyanın izalə olunmuş, təcrid olmuş bir ölkəsinə çevirməsindən, dünyada Azərbaycanın dostlarının azılmasından narahatdır. Bu Əliyevlərin, indi də İlham Əliyevin Azərbaycan üçün yaratdığı reallıqdır. Azərbaycan xalqı ölkədə haqqın, ədalətin olmamasından, insanların hüquqlarının qorunmamasından bezibdir. Ona görə də Azərbaycan xalqı hakimiyyətin dəyişməsini istəyir, vəziyyətin dəyişməsini istəyir və xalqın iradəsi qarşısında heç bir qüvvə dayana bilməyəcək. Biz Azərbaycanın demokratik qüvvələri, Azərbaycanın öndə gedən siyasi partiyaları, Azərbaycanın fəal gəncləri, Azərbaycanın xalqı düşünən ziyalı kəsimi, digər kəsimləri bir yerdəyik. Mübarizəni bir yerdə aparırıq. Bugün diqqət edirsinizsə, onlarla vətəndaşımız, dostumuz, qardaşımız, övladımız həbsdədir. Kimlərdir o həbsdə olanlar? Müsavatçılardır, cəhbəçilərdir, gənclərimizdir, İslamcı kəsimin nümayəndələridir, inanclı kəsimin nümayəndələridir, jurnalistlərimizdir, hüquq müdafiəçilərimizdir. Məhz o adamlar ki, xalqın gələcəyi ruhunda mübarizə aparırlar və hakimiyyət xalqımızın ən dəyərli övladlarını, ən mübariz, fədakar insanlarımızı həbsə alır, təhdid edir, repressiyalarla hədələyir. Və biz həmin gənclərimizi, övladlarımızı, qardaşlarımızı, azad düşüncəli, azad ruhlu insanları həbsdən azad eləməyi bacarmalıyıq. Bu da bizim mübarizəmizdən keçir, bu da bizim birliyimizdən keçir. Ölkədəki dəyişikliklər bizim birliyimizdən və bizim iradəmizdən keçir. Və bugün o qeyri-müəyyənliyin artıq son günlərini yaşayırıq. Sabah Milli Şuranın növbəti toplantısı olacaq. O toplantıda inanıram ki, mühüm qərarlar qəbul ediləcək. Dediyim kimi, Rüstəm müəllimin vətənə dönüb namizəd kimi iştirak edə bilməsi üçün bütün zamanı bəkləyəcəyik, gözləyəcəyik, bütün imkanlardan istifadə edəcəyik. Eyni zamanda Rüstəm müəllimin özünün də razılığı ilə sabah iki variantdan biri seçiləcək. Ya daha bir ziyalı, xalq tərəfindən sevilən, hörmət edilən ziyalılardan, intellektuallardan birinin namizəd kimi müəyyənləşdirilməsində nail olacaq və həmin ziyalımızla bir yerdə seçkiyə gedəcəyik. Ya da Rüstəm müəllimin son məktublarında göstərildiyi kimi şərait yaradacaq ki, özünə inanan, partiyasına inanan, xalqına inanan, cəmiyyətə inanan şəxslər, siyasilər, ziyalılar kim istəyirsə namizədliyi irəli sürsün və o namizədlər yenə də Milli Şuranın platformasında, demokratik müxalifətin platformasında əməkdaşlıq eləyə-eləyə, bir-birinə dəstək verə-verə prosesdə iştirak eləsinlər. Seçkiyə bir neçə gün qalmış isə onların arasından bir nəfər əsas namizəd kimi müəyyənləşəcək. Həmin namizəd yenə də Milli Şuranın namizədi kimi
demokratik şölgənin namizədi kimi, xalqın əsas namizədi kimi, vahid namizədi kimi seçkilərdə iştirak edəcək və qalib gələcək. Mən yenə də inanımı bildirirəm, əminliyini bildirirəm ki, bu il, 2013-cü il Azərbaycanın tarixinə xalqın qələbəsinin, demokratiya sahəsindəki qələbəsinin ili kimi daxil olacaq. Bir daha bildirirəm ki, biz bu meydanı Əliyevlər ailəsinə boş bıraxmayacaq. Nə İlham Əliyev üçün, nə həmin ailədən başqa bir şəxsin hakimiyyəti davam etdirməsi üçün, nə də həmin ailənin müəyyənləşdirdiyi hər hansı bir şəxsin namizədliyi üçün meydanı boş bıraxmayacaq. Hakimiyyət narahatlıq içindədir. Müxalifəti araşdırırlar, tənqid edirlər, irad bildirirlər. Ancaq hakimiyyətin özünün vahid namizədi bəlli deyil. Bəlli deyil ki, hakimiyyət bu ilk seçkilərə kimlə gedəcək? Aydın məsələdir ki, İlham Əliyev başa düşür ki, onun üçüncü dəfə prezidentliyə iddia eləməsi nə xalq tərəfindən, nə dünya tərəfindən qəbul edilməyəcək və ona çox ciddi problemlər yaradacaq. Hakimiyyət şaşqınlıq içindədir, çox çətin vəziyyətdədir. Ancaq xalqın mövqeyi, xalqın iradəsi bəllidir və biz də xalqın iradəsinə əsaslanaraq, sizlərin fədakarlığına əsaslanaraq mübarizəmizi davam etdirəcəyik, bu meydanı boş buraxmayacaq və bu il sizinlə birlikdə qələbəni əldə edəcəyik. Eşq olsun sizlərə, Tanrı sizləri qorusun, Tanrı Azərbaycanımızı qorusun.